بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. Allah'ın izniylə bugündən etibarən Muhammed ibn Salih el-Uthaymin rahimehullahın Allah onu rəhmət etsin. İmam Nevavinin 40 hədis kitabının şərhini oxuyub tərcümə etməyə başlayacaq Allah'ın izniylə. Bu kitab hazırda əlimdə olan kitab. Bu məlumatları indidən verirəm ki, yəni hansı kitabdan oxuduğu bəlli olsun. Çünki çaplar arasında bəzən fərqliliklər olur. O fərqliliklərin səbəbi də inşallah müqəddimədən aydın olacaq sizə inşallah. Deməli, bu kitab 2004-cü ildə çap olunmuş 3-cü nəşir kitabdır. Kitab Darüs-Süreyyə mətbəəsinə aiddir. Şərhul Arba'inə Nəvaviyyə. Nəvavinin 40 hədis kitabının şərhidir. Li fadilati şeyhil alləmə, hörmətli şeyh, alim Muhammed ibn Salih el-Uthaymin. Müseymin aiddir. Qafarallahu lehu və li valideyhi və lil muslimin. Allah onu, valideynlərini və müsəlmanları bağışlasın. Bu kitab Tubiya bi işraf müəssisəti şeyh Muhammed ibn Salih el-Uthaymin el-Xeyriyyə. Şeyh Muhammed ibn Salih el-Uthaymin adına Xeyriyyə müəssisəsinin tərəfindən çap olunmuşdur. Keçirik müqəddiməyə. 5-ci səhifə. Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adı ilə. Əl-müqəddimə, müqəddimə. İnnəl həmdəlillah. Həqiqətən, həmd, sənalar Allaha məxsusdur. Nəhməduhu və nəstəinuhu və nəstəğfiru. Biz ona həmd edir, ondan kömək və bağışlanma diləyirik. Və nəuzu billahi min şururi ənfusinə və min seyyiət əmalinə. Nəfslərimizin şərindən və pis əməllərimizdən Allaha sığınırıq. Mən yəhdihilləhu fələ muzillələ. Allah kimi doğru yola yönəldərsə, onu azdıran tapılmaz. Və mən yudlil fələ hədiyələ. Və kimisə azdırarsa, onu doğru yola yönəldən tapılmaz. Və əşhədu ən lə iləhə illəllah vəhdəhu lə şərikələ. Mən şahidlik edirəm ki, Allahdan başqa ibadətə layiq Haq məbud yoxdur, o təkdir və şəriki yoxdur və onun heç bir şəriki yoxdur. Və əşhədu ənə Muhammədən abduhu və rasuluhu və şahidlik edirəm ki, Məhəmməd onun qulu və elçisidir. Sallallahu aleyhi və alə əlihi və əshabihi və mən təbiəhum bi ihsənin ilə yevmiddin və səlləmə təslimən kəthirə. Ona, onun ailəsinə və əshabələrinə və qiyamətə tək onların yolunu gözəl şəkildə gedənlərə və onların yoluna tabi olanlara Allahın salavatı, xeyir duası və çoxlu salamı olsun. Əmmə bəd. Bundan sonra فَإِنَّ مِنْ تَوْفِيقِ اللَّهِ وَلَهُ الْحَمْدُ وَالشُّكُرْ أَنْ يَسَرَ لِفَضِيلَةِ شَيْخِنَا رَحِمَهُ اللَّهُ تَعَالَى شَرْحَ الْأَرْبَعِينَ النَّوَوِيَّ فَإِنَّ مِنْ تَوْفِيقِ اللَّهِ Allah Taala'nın müvəffəqiyyətindəndir ki və buna görə və lehul hamdu və şükür və buna görə Allah'a həmd, səna və şükürlər olsun ki ən yəssara li fadiləti şeyxinə hörmətli şeyximizə müyəssər etdi ki Allah ona rəhmət etsin Şərhül Arba'in Nəvaviyyə Nəvavinin 40 hədis kitabını şərh etdi. Nəvavinin 40 hədis kitabı kimə aiddir? Lil hafız Muhyiddin Hafiz Muhyiddin. Bu alimin ləqəbidir. Muhyiddin. Əbi Zəkəriyyə. Əbi Zəkəriyyə künyədir. Yahya ibn Şərəf. Şərəfin oğlu Yahya. Ən-Nəvavi. Nəvavi məntəqəsindən olan. Əl-Mütəvəffə vəfat edib Əmə 76 və 600 Hicriyyə. Hicri təqvimlə 676-cı ildə vəfat edib. Rahimahullahu ta'ala. Allah ona rəhmət etsin. Və zəlikə, burada zəlikə hara qayıdır? Şərhə qayıdır. Yəni, Şeyx Salih Əl-Üthaymin rahimahullah bu kitabı nə vaxt, harada şərh edib? Və zəlikə fiddəvrə l-ilmiyyə ləti aqadəhə rahiməhullahu ta'alə bil-cəmiə l-kəbir fi mədinəti Uneycə fi sayf el-əm el-hicri 21 və 400 və 1000 hicriyə.
1421-ci ilin yayında, Hicri ilin, Hicri təqvimi ilə 1421-ci ilin yayında Uneyzə şəhərində yerləşən böyük camidə şeyxin təşkil etdiyi elmi kursda bu kitabı şərh edib. وقد عهدت مؤسسة الشيخ محمد بن صالح العثيمين الخيرية إلى الشيخ فؤاد بن بشر الجهني بالعمل لإعداد هذا الكتاب للنشر. وشيخ محمد بن صالح العثيمين أدنى خيرية مؤسسي كتاب نشر hazırlanmasını Şeyx Fuad ibn Bişr el-Cühəniyə tapşırıb. Və ilə Şeyx Abdülaziz ibn Nasir el-Süleyman bi'azvi əhadisihi. Və adı keçən Şeyx Abdülaziz ibn Nasir el-Süleymana isə hədislərin əzvini, yəni hədislərin mənbələrinin qeyd edilməsini ona tapşırıb. Fəcəzəhumullahu xeyra. Allah təala onların hər ikisinin mükafatını versin. نسأل الله تعالى أن يجعل هذا العمل خالصا لوجهه الكريم. Biz Allah Teala'dan diləyirik ki bu əməlimizi, bu əməli sırf onun üçün, onun üzü xətrinə, kəramətli üzü xətrinə edilmiş əməllərdən etsin. Nafi'an li'ibadihi və bu əməli qullarına, Allah öz qulları üçün faydalı əməl etsin. وَأَنْ يَجْزِيَ فَضِيلَةَ الشَّيْخِنَا عَنِ الْإِسْلَامِ وَالْمُسْلِمِينَ خَيْرَ الْجَزَى Və şeyximizi də İslam və müsəlmanlar adına gözəl şəkildə mükafatlandırsın. وَيُضَعِفَ لَهُ الْمَثُوبَةَ وَالْأَجْرِ Və onun savabını və mükafatını artırsın. وَيُعْلِيَ دَرَجَتَهُ فِي الْمَهْدِيِّينَ Onun doğru yola yönəldənlərin, məhdilərin içində, yəni doğru yola yönəldənlərin arasında onun dərəcəsini ucaltsın. İnnəhu səmi'un qarib. Həqiqətən, innəhu hu qayıdır Allaha. Həqiqətən, Allah səmi'un qarib. Eşidən və yaxın olandır. Və sallallahu və səlləmə və bərəkə alə nəbiyyina Muhammed və alə əlihi və ashabihi və təbi'inə ləhum bi ihsanin ilə yevmiddin. Və sonda bir daha Allahın salavatı və salamı və bərəkəti Peyğəmbərimiz Məhəmmədə, onun ailəsinə və sahabələrinə və qiyamətə dək onların yoluna tabi olanların üzərinə olsun. Əl-Lejnətul İlmiyyə fi müəssəsəti Şeyx Muhammed ibn Salih el-Üthəymin el-Xeyriyyə. Şeyx Muhammed ibn Salih el-Üthəymin adına Xeyriyyə müəssəsinin elmi komissiyası. Tarix 1-6-1424. Yəni bu müqəddimə yazılıb 1-6-cı ay 1424-cü il Hicri təqvimi ilə. Müqəddimətü şərih. Şərh edənin müqəddiməsi. Yəni Muhammed ibn Salih el-Üthəyminin müqəddiməsi. İnnel hamdalillah. Həqiqətən, həmd sənalar Allaha məxsusdur. Nəhmədühü və nəstəinühü və nəstəğfiruhu. Biz ona həmd edir, ondan kömək və bağışlanma diləyirik. Və nəuzu billahi min şüruri ənfusinə və seyyiəti əməlinə. Nəfslərimizin şərindən və pis əməllərimizdən Allaha sığınırıq. Mən yehdihilləhu fələ mudillələ. Allahın doğru yola yönətdiyi şəxsi azdıran tapılmaz. Və mən yudlil fələ hədiyələ. Azdırdığı kimsəni isə doğru yola yönəldən tapılmaz. Və əşhədu ən la ilahə illallah, vahdəhu lə şərikələ. Mən şahidlik edirəm ki, Allahdan başqa ibadətə layiq olan ilah, məbud yoxdur. Vahdəhu təkdir, o təkdir, lə şərikələ, onun heç bir şəriki yoxdur. Və əşhədu ənə Muhammedən abduhu və rasuluhu. Və şahidlik edirəm ki, Məhəmməd onun qulu və elçisidir. Sallallahu aleyhi və alə əlihi və sahbihi və səlləmə təslimən kəsirən. Ona, ailəsinə və sahabələrinə Allahın salavatı və çoxlu salamı olsun.
Əmmə bəd. Bundan sonra fəinnəl hafizən nəvəvi həqiqətən hafiz ən-nəvəvi, hafiz elmi rütbədir. Rahimahullah, Allah ona rəhmət etsin, min ashabi şafiiyyi əl-mu'təbarati əqvaluhum. Şafi məzhəbinə mənsub olan və sözü mötəbər olan alimlərdəndir. Və min əşəddi şafiiyyəti hirsən alət-təlif. Yəni, şafiilərin içində kitab təlif etməyə, yazmağa ən çox həris olan olanlardandır. Fəqəd əlləfə fi fununin şəddə. O, bir çox fənlərdə, müxtəlif fənlərdə kitablar yazmışdır. Fil hədisi və ulumi, hədis və hədis elmlərində və əlləfə fi ilmi lügəti, kitab təhzib ləsmə və lügət. Lügət elmində Təhzibul Əsmə və Lüğat kitabını yazmışdır. Və huvə fil həqiqəti min ə'ləmin nəs. Və həqiqətdə görsəniz, o ən elmli, ən bilikli insanlardandır. Və zahiru və Allahu ə'ləm ənəhu min əxlasın nəsi fit təlif. Və görsənən də odur ki, Allah daha doğrusun bilir, yəni kitab yazmaqda ən səmimi, ən ixlaslı olan insanlardandır həmçinin. Liyənnə təlifətihi, çünki onun müəllifi olduğu kitablar, rahimahullah, Allah onu rəhmət etsin, intəşarat fil aləməl İsləmi. Bütün İslam aləmində yayılmışdır. Fələ təkədü təcidu məscidən illə və yuqravu fihi kitab Riyadus Salihin. Çox az bir məscid görərsən ki, orada Riyadus Salihin kitabı oxunmasın. Və kutubuhu məşhuratun məbthusatun fil aləm mimmə yedullə alə sıhhəti niyyəti. Və onun kitabları həm məşhur, həm də aləmdə yayılmış kitablardandır. Bu da dəlildir ki, onun kitabı yazmaqda, müəllif olduğu kitablarda niyyəti sağlam olub, doğru olub. Fə inə qabulən nəsi lil müəlləfət minəl ədilləti alə ixlasın niyyə. İnsanın niyyətinin xalis, ixlaslı olmasının dəlillərindən biri də budur ki, insanlar həmin kitabları qəbul edirlər. Və huvə rəhiməhullahu müştəhidun. Və o, müştəhid olan adamlardan idi, müştəhid idi. Vəl-müştəhidu yuxtiyu və yusib. Və müştəhid olan adamlar da doğru da deyirlər, düzün də səhv edə bilirlər. Və qəd axta rahiməhullah fi məsəlil əsməyi və sıfət. Və İmam Nəvavi də Allahın ad və sifətləri məsələlərində xataya düşmüş, Allah ona rəhmət etsin, insanlardandır. Fəkənə yuəvvilu fiyhə, ləkinnəhu lə yünkiruha. Və o, bu məsələlərdə təvil edənlərdən idi, lakin inkar etməzdi. Yəni, bu adlar, ad və sifət məsələlərində ad və sifətləri təvil edənlərdən idi, lakin o, inkar, yəni ad və sifətləri inkar edənlərdən deyildi. Fəməsələn, istəvə ələl arş, yəqulu əhlü təvil mə'nəhə istəvlə ələl arş. Buna misal olaraq, məsələn, Allah Teala ərşə ucaldı. İstəvə ələl arş. Bu ayəni, təvil əhli, ayənin mənasını yozanlar, bu ayənin mənasını, Allah ərşə ucaldı. Ayəsinin mənasını istəvlə ələl arş kimi təvil edirlər. İstəvəni istəvlə. İstəvlə, yəni hakim oldu. Ərşə hakim oldu mənasını verirlər. Ləkin lə yünkirun istəvə. Lakin onlar istəvə sözünü inkar etmirlər. Ləənnəhum ləv ənkarul istivə təkzibən ləkəfarun. Çünki əgər onlar istivə sözünü təkzib edərək inkar etsəydilər, bununla kafir olmuş olardılar. Fəhum yusaddiqunə bihi və ləkin yuhərrifunəhum. Onlar bu sözü təsdiq etsələr də
Ləkin yuharrifuna, onu təhrif edirlər. Deyir ki, bu məsələdə bax, unzur məcmu'u fətəvə və rəsəl fadiləti şeyh rahiməhullah, mücəllədül əvvəl, safha 176. Yəni, bu məsələ haqqında ətraflı bax, şeyh Salih Əl-Üthəyminin fətəvə və rəsəl, risalələr və fətvalar məcmuasına. Bax, birinci cilt 176. səhifə. وَمِثْلُ هَذِهِ الْمَسَائِلِ الَّتِي وَقَعَ مِنْهُ رَحِمَهُ اللّٰهِ İmam Nevavi tərəfindən baş vermiş bu cürlə məsələlər, yəni xataun fi təvil bazı nususu sifət, yəni bəzi sifət ayələrinin, sifət barəsində olan hədislərin yozulması xətası, innəhu, yəni bu xatalar, hu, innəhu xataya qayıdır. لَمَغْمُورٌ بِمَا لَهُ مِنْ فَضَائِلْ وَمَنَافِعْ جَمَّ Yəni, onun çoxlu verdiyi faydalar və onun özünün fəzilətinin içində itib batır. Yəni, olmayan kimi hesab edilir. وَلَا نَظُنُّ Və biz onun haqqında yalnız belə düşünürük ki, اَنَّ مَا وَقَعْ مِنْهُ إِلَّا صَادِرٌ عَنْ اِجْتِهَدٍ Biz onun haqqında düşünürük ki, bu baş verən şeylər, Yalnız illa sadrun an ijtihadin ve tevilin saih ve lev fi rayihi. Yani öz fikrine göre olsa da belə, yani İmam Nevavi'ye göre de olsa da belə, yani icazəli təvil, yozma ve ijtihadla baş verib. Ve arcu an yakuna min el xata el mağfur. Ve ümid edirəm ki bağışlanmış səhvlərdən olacaq. Ve an yakuna ma qaddamahu min el xeyri ve nef'i min es sa'i el meşkur. Və onun təqdim etdiyi xeyir və mənfəət dər Allah tərəfindən yəni, mükafatlandırılmış səylərdən olsun. Onun yəni, çəkdiyi əziyyət, bu xeyir, verdiyi xeyir və mənfəət Allah tərəfindən mükafatlandırılmış bir səylər olsun. وَاَنِ يَصْدُقَ عَلَيْهِ قَوْلُ اللّٰهِ تَعَالَى Və Allah tələnin bu ayəsindəki sözü ona da şamil olunsun. İnnəl həsənəti yüzhibnə səyyət. Həqiqətən yaxşı əməllər, pis əməlləri silib aparar. Hud surəsi 114. ayı. Və ləqəd dəllə qovmun minəl xaləfil xalifin əlləzinə əxədu yəsubbunəhu səbbən azimən həttə bələğəni ənə bağdahum qal يجب أن يحرق شرح النووي على صحيح مسلم. نسأل الله العافية. Yəni, son zamanlarda çıxan bəzi tayfalar, qövümlər var ki, azmış tayfalardır onlar. İmam Nevavini çox pis şəkildə söyməyə başlayıblar. Və hətta mənə çatan xəbərlərə görə, hətta Bələğəni mənə çatdı ki, Ənə bağdahum qal. Onlardan bəziləri deyirlər ki, يجب أن يحرق شرح النووي على صحيح مسلم. İmam Nevavinin Sahih Müslimə yazdığı şərhi yandırılmalıdır deyirlər. Nəsəlullahil afiyə. Allah Taala'dan afiyət diləyirik. Yəni bu sözlərə görə bu sözlər çox pis sözlərdir. Yəni Allah Taala bizi bu sözlərdən afiyətdə eləsin. فالنووي نشهد له فيما نعلم من حاله بالصلاح وأنه مجتهد. Biz Nevavi haqqında Şahidlik edirik ki, onu bildiyimiz qədər, onun halı haqqında bildiyimiz qədər odur ki, o salih bir insan olub və o müştəhid birisi olub. وَاَنَّ كُلَّ مُشْتَهِدٍ يُصِيبُ وَقَدْ يُخْطِي Və hər bir müştəhid, araşdırmacı, alim, elmi səviyyə adlanır. Müştəhid elmi bir səviyyədir. Və hər bir müştəhid də isabət edə bilər, haqqa isabət edə bilər və səhv edə bilər. İn axta fələhu əcrun vahid. Əgər bu səhv etmiş olarsa, bununla bir savaba nail olmuş olur. Və in asaba fələhu əcran. Və əgər haqqa isabət etmiş olarsa, buna görə onun iki savabı vardır, iki mükafatı vardır. Və qəd əlləfə müəlləfət kəthirə. Min əhsənihə həzəl kitəb. Əl-ərbaunən nəvəviyyə. İmam Nəvəvinin yəni bir çox kitabları vardır və bu kitablardan, yəni müəllifi olduğu bir çox kitablar vardır və onlardan ən yaxşısı bu kitabdır.
Nəvavinin 40 hədis kitabı. Vahiyyə Leysət 40 və o orada əslində 40 hədis yoxdur. Əksinə bəl ya 2 və 40. Əksinə orada 42 hədis vardır. Lakinnal arab yahdifun al-kasra fi al-a'dad fiyaqulun al-arab fiyaquluna 40. Ərəblərdə belə bir qayda var ki, onlar ədədləri daima yuvarlaqlaşdırırlar. Qısaca 40 deyirlər. Və in zədə 1 və 2. Yəni burada yəni 1 2 dənə artıq olsa da belə 42 41 olsa belə 40 deyirlər. Ona qısa 1 və 2 və hətta ki az olsa da belə, yəni deyək ki 1 2 dənə az olsa da 40-dan az olsa da bunu məsələn 40 deyirlər buna. Və hədihil 40 bu 40 dənə hədis yənbəği li talibil ilmi ən yəhfəzəhə. Hər bir ilm tələbə, hər bir ilm öyrənən şəxs bunları əzbərləməlidir. Liənnəhə muntəxabatun min əhədis ədidə. Çünki bu hədislər bir çox hədislərin içindən seçmə hədislərdir. Və fi əbua mütəfərriqə və müxtəlif mövzularda olan hədislərdir. Bi xiləfi qeyri həminəl müəlləfət digər kitablardan fərqli olaraq buradakı hədislər müxtəlif mövzulardandır. Fələu nazarna ilə umdətül əhkəm ləvəcədnəhə müntəxəbə. Yəni, məsələn, biz umdətül əhkəm kitabına baxsaq, görərik ki, oradakı hədislər də seçilmə hədislərdir. Ləkinnəhə fi bəbin vahidin və huvə bəbul fiqh. Lakin bu hədislər bir mövzu haqqındadır. Fiqh mövzusu haqqındadır. Mövzusu, Ümmetül Ahkamın mövzusu fikdir. Əmməl 40-ın nəvəviyyə, amma nəvəvinin 40 hədis kitabı isə, 40 hədisi isə, fəhiyyə fi əbvabin mütəfərriqatin mütənəvviyyə. Görərik ki, bu hədislər müxtəlif mövzularda, növbə növ mövzulardadır. Və nəhnu nəstəinu billəhi tə'alə fit-tə'liqə aleyhi və Allahul müvəffiqü. Və biz də Allah Taaladan yardım diləyərək bu hədislərə bəzi qeydlər, bəzi şərhlər verəcəyik və bu işdə Allah Taalanın müvəffəqiyyətini diləyirik. Müvəffəq edən Allah Taaladır.